Covid-19 pandemiyası biznesin bütün sahələrinə, eləcə də moda sənayesinə ciddi təsir göstərib. Dünyanın tanınmış moda evlərinin sahibləri, modelyerlər və dizaynerlər yeni həll yolları axtarışındadılar. Moda həftələrinin təşkilatçıları artıq rəqəmsal formata keçidilər. Tokyo, Şanxay və Helsinki'dən sonra Londonda da moda həftəsinin onlayn təqdimatını planlaşdırırlar. Britaniya konsulluğu kişi və qadın geyimlərinin kolleksiyasını birləşdirərək iyunun 12-sində moda həftəsinə start verəcək. Mərkəzinin rəhbəri, modelyer, dizayner Gülnara Xayrlova CBC müsahibəsində koronavirus pandemiyasının geyim sənayesinə təsirindən söz açıb. Onun fikrincə, tamaşaçı olmadan virtual keçirilən moda həftələri və bu zərəri tam aradan qaldırmayacaq. Bugün pandemiya dövründə hər birimiz evdəyik, evdə otururuq. Yəni, çox işlər bilirsiniz ki, bağlıdır, bir müddət tamamən bağlıydı. Və alıcılıq qabiliyyəti zəifdirsə, insanların bəlli bir geyim marağı azalırsa və insanlar görür ki, bugün ona yemək daha vacibdir və ya digər hansısa bir məsələlər daha aktualdır, nəinki o geyim. Əgər toylar yoxdursa, ad günlər yoxdursa, tədbirlər yoxdursa, baxın, geyimə nə dərəcədə ehtiyac və maraq olur. Gözəl geyinməyi sevənlərin böyük həvəslə gözlədiyi tədbirlərdən biri də Fransanın paytaxtında keçirilən yüksək moda həftəsidir. Çünki modanın beşiyi sayılan Paris yüksək dəb dünyasının aktual trendlərini diktə edir. Moda həftəsinə ən məşhur brendlərin sahibləri, tanınmış modelyerlər, geyim dizaynerləri, modellər, sənətçilər qatılır. Fransa Moda Federasiyasının nümayəndələri hər il iyulun 9-u 13-də keçirilən kişi geyimlərinin nümayiş etdirildiyi moda həftəsinin bu ildə eyni tarixdə, lakin onlayn şəkildə baş tutacağını açıqlayıblar. Brendlər öz kolleksiyalarını videolent formatında sfer virtual salonunda təqdim edəcəklər. İtalyan geyimlərdə nümayiş olunduğu Milan Moda həftəsi də iyulun 14-dən 17-sinə dək rəqəmsal formatda keçiriləcək. Tədbir çərçivəsində yaz-yay 2021 kişi kolleksiyası, eləcə də qadın və kişi yaz kolleksiyalar təqdim olunacaq. Bu arada İtalya Milli Moda Palatası öz web saytını və sosial şəbəkələrini dizaynerlərin yeni kolleksiyalarını tanıtmaları üçün platformaya çevirib. Burada dəbsevərləri onlayn təqdimatlar, moda sənayesinin aparıcı mütəxəssislərinin nitqləri, kadr arxası video çarxılar, həmçinin eksklusiv reportajlar, foto və videolar gözləyir. Bunu etmək olar, bunu bəlli bir öndə gedən çox böyük brendlər edəcək ki, öz reytinglərini aşağı salmamaq üçün və əlbəttə ki, öz kolleksiyalarını, bəlkə də o brendlərin məhz alıcıları elə insanlardır ki, onlar bugün gündəmdə olan insanlardır. Yenə də klip çəkilişləri edirlər, yenə də bəlli bir hansısa bir fəaliyyətlər var və ona görə də onların bəlkə də geyimlərinə maraq, diqqət olacaq. Qonşu Rusiyada da moda mütəxəssisləri rəqəmsal formata keçirlər. Rus markalarını və mağazaları dəstəkləmək məqsədi ilə ilk rəqəmsal salon istifadəyə verilib. Yeni showroomda dizaynerlər onlayn video konferanslar keçirir, kolleksiyalarını alıcılara təqdim edirlər. Virtual alıcı sessiyalarının hər həftə keçirilməsi nəzərdə tutulur. Moda ekspertləri deyirlər ki, istənilən sənaye sahəsi kimi dəb də yeni reallıqlara uyğunlaşmalıdır. Tələbat olarsa, beynəlxalq təcrübəni Azərbaycanda da tətbiq etmək mümkündür. Əgər alıcılıq qabiliyyəti, istək əlbəttə ki, çox olarsa bu mövzuya, əlbəttə ki, artıq başqa çarə qalmır. Hər kəs kimi biz də onlayn dəfilələr və ya onlayn görüntülər edəcəyik. Amma bugün sosial şəbəkələrdə hər birimizin profilləri var, səhifələri var ki, yetəri qədər biz orada paylaşımlar edirik. Yəni, az da olsa bugünkü gündəmlə bağlı paylaşımlar edirik. Və düşünürəm ki, bu özü yetərli olur. Bilirsiniz, izləyicisiz dəfilələrin keçirilməsindən canlı görmək bir başqadır, onlayn bir başqadır. Yəni, hər birinin öz yeri var. Günnara Xəlilova deyir ki, bu il Türkiyə, Qazaxıstan, Hollandiya və İsveçdə keçirilməsi planlaşdırılan moda nümayişlərinə dəvət alsa da, pandemiya səbəbindən bu dəfilələr təxirə salınıb. O ümid edir ki, bütün dünya, eləcə də Azərbaycan, tezliklə koronavirus bəlasından xilas olacaq və moda dəfilələrini yenə də canlı izləmək mümkün olacaq. Fərəh Əliyeva, Ülviyyə Sabirqızı, CBC.